Yeni Bentley Continental GT barədə dəfələrlə söhbət açmışıq. Onu qədim Oman Sultanlığında və daha da qədim Qobustan dağlarında testlərdən keçirmişik. Bugünkü qəhrəmanımız isə Continental GT V8-dir. O dünya mətbuatında idmançı gentleman adını daşıyır. Çünki 10-cu silindirdən heç də geri qalmayan dinamikası və eyni zamanda inanılmaz qənaətçiliyə malikdir. Maraqlıdır ki, yeni 8 silindirli kupe və kabriyelətin dünya premierasını istehsalçı Detroit After Show'su çərçivəsində həyata keçirmişdi. Sanki Amerikanlara mesaj göndərilirdi ki, yüksək dinamik üçün nəhəng mühərrik daha vacib deyil, zamanla ayıqlaşmaq lazımdır. Doğrudan bu yeni mühərrik əsl möcüzədir. 4 litr həcimli 2 turbinli innovasyon mühərrik Bentley'nin üzərinə götürdüyü ekoloji öhdəliklərə tamamilə uyğundur. 40%-ə qədər yanacağa qənaiyyət və atmosfer tullantılarının kəskin sürətdə azalması budur Bentley mütəxəssislərinin əməyinin nəticəsi. Buna yanacağın birbaşa çilənməsi, ehtiyaca görə motorun iş həcminin dəyişməsi sayəsində nail olunub. Bununla belə bu GT 12 silindirli kolleqasından heç də geri qalmır. Xarici görkəminə fikir versək, yeni modeli təkər disklərindən, disklərin kapotu və bagaj bölməsinin üzərində qırmızı Bentley logosundan, qara radiator toru və 8 yaxud sonsuzluq işarəsini xatırladan səs boğuculardan tanımaq olar. 500 at gücü, 600 Nm fırlanma anı Bentley'nin adına layiq olan dinamikanı asanlıqla təmin edir. Bu dinamika sürücünü məst edir, ona sürət sevinci yaşadır. Yeni 8 pilləli avtomat sürət qutusu ilə bu avtomobil 4.8 saniyə saatdə 100 km sürətini toplayır. Maksimal sürət saatda 303 km elan olunur, lakin internetdə yerləşdirilən bəzi video parçaları onun daha da sürətli olduğunu sübut edir. Bu avtomobil həm də sahibinin vaxtına qənaət edir. Bentley mütəxəssisləri fəxrlə qeyd edirlər ki, Continental GT V8 sahibi onu sürmək həzzini tez-tez kəsib yanacaq doldurma stansiyasına müraciət etmə zorundan azaddır. Bir bakla bu Gran Turismo 800 km məsafə qət edə bilir. Yeni Bentley Continental GT V8 artıq Bentley Bakı salonundadır. Ətraflı məlumat üçün müraciət edə bilərsiniz.